Buradan başlayacağım. 6420 üsteğele 5260 bölünsün 32 üsteğele 135. Əvvəlcə mötərizənin içəri olunur. 6420'nin üzerine 5260 gelirsiniz. 0, 8, 6, 11. 11000 680'i de 32'ye bölürük. 3 tane 96. 28 gelir 6. 6 2 12 2 yazıram 1 yatta. 6 3 18 da 1 19. Çıxanda 6 1. 0 gelir 160'da 32 5 tane. Yani 365 elədim. Mötərizəni 32'ye bölende üzerine 135 gelirik. Topladıqda 0, 0, 4, o da 5 cevap 500 edir. Birinci misal geldi. 2'de. 2'de 5276'dan çıxacağız. Əvvəlcə 12972'ni 23'e bölərik. Sonra 248'i de axırda gələcək üzerine. Əvvəlcə həmişə mötərizə yoxdursa bölmədən başlayırıq, bölmə həll edirik. 12972-ni 23-ə bölək. 129-da 5 dənə 115 çıxdım, qaldı 14. 7 gəldi, 147-də 23. 6 6 3 18 8 yazıram 1 yadda. 6 2 12-də 1 13. Çıxdım. 9, 0, 0. 2 geldi bura 92'de 56. 20, 92'ni 23'e bölende 4 edilir. Deməli biz 5276'dan çıxacağız. 564. Sonda üzerine 248'i geləcəyik. 5276'dan da 564'ü 6 6'a çıxırıq. 2, 1, 2 çıxdım. 7'den 6 çıxanda 1. 12'den 5 çıxanda 7, burada da 4 kalır. Üzerine de 248'i gəlirəm. 0, 1 yadda 6, 9, 4. Cevab 4960 etdi. Gəlir 3-cü. 4 vurulsun 569. Çıx 22 vurulsun 12. Çıx 347. Əvvəlcə vurmaları həll edirik. 569-un üzərinə, daha doğrusu 569-u 4-ə vururuq. 4 9-un 36, 6 yazıram 3 yadda. 4 6-nın 24, o da 3, 27, 7 yazıram 2 yadda. 4 5-in 20, o da 2, 22. 2276. Sonra 22'ni vuracağız 12. 2 dənə 22 44, 1 dənə 22 22. 4 6 2 264 çıx 347. 2276'dan 264'ü çıxıram əvvəl. 2 1 0 2. Ondan da 347'ni çıxacağam. 12'den 7 çıxanda 5. 10'dan 4 çıxanda 6, 9'dan 3 çıxanda 6, 1600, 1665 de bunun cevabı. 84.356 çıx, 45.356. Sonra böləcəm 1000-ə, üstünə gələcəm 61-i. Bu da 84.356, 45.356 çıxanda 356-lar gedir. 84.000-dən də 45 çıxanda 6 alta 9, 39.000 edər. Bölünsün 1000, üstə gələk 61. Bu da 39 üstə gələk 61 eləyir və bu da 100 edər bunun cavabı.
Sonra 23.688 qoy köçürdüm misalı 23.688 böl 423 üstə gəlinsin 9.372 bölünsün 213. Əvvəlcə bölməni eləyəcəyik. 23.688-i bölürəm 423-ə. 2368-də 423 5 dənə olacaq. 5 üçün 15. 5 yazıram 1 yadda. 5 2-nin 10, o da 1. 11, 1 yazıram 1 yadda. 4 5-in 20, o da 1. 21 çıxıram. 3, 5, 2, 0. 8-i də bura gətirəndə 2538-də 6 dəfə olacaq. 6 3 18, 8 yazıram 1 yadda. 6 2-nin 12, o da 1. 13, 3 yazıram 1 yadda. 6, 4, 24, o da 1, 25 çıxdım, qaldı 0. Nəticədə birinci bölmənin cavabı 56 edir. Gəlirik 9372-ni də 213-ə bölməyə. 937-nin içində 213, 4 dənə, 2, 1 yadda. 4, 1-in 4, o da 1, 5, 4, 4, 2-nin 8 çıxıram, 5, 8, 0. 2 gəldiyi də bura, bu da 4 dənə eləyir. Nəticədə 44 üstə gələk 44, bu da 100 edər. Sonuncu misal 14.040 bölünsün 45, çıx 21 vurulsun 3. Əvvəlcə yenə bölməni həll edərəm. 14.040-ı 45-ə böləndə 140-da 45 3 dənə eləyir 135. Çıxdım qaldı 5. 4 gəldi bura 1 dənə. 1.45-in 45. Çıxdım qaldı 9. 0 gəldi. 90-da da 45. 2 dənə. 312. Çıx 21-də 3-ə vuranda 63 eləyir. Sonra çıxanda onları 9, 4 və 249 eləyər cavabımız. Birinci misalı bitirdik. İkinci də cədvəl qurmaqla həll edəcəyik. Deməli, siz hər gün 10 qəpiyə qənaət etsəniz, nə qədər vaxtda 1 milyon qəpik yığa bilərsiniz? Dəftərinizə 10, 100, 1000 gündə yığılan qəpik pulları əks olunduğu cədvəl çəkin. Hər gün 10 qəpiyə, günlər və qəpik. Deməli, hər gün 10 qəpiyə, bir günə 10 qəpik qənaət eləyir. 10 günə ona vuracaqsan 100 qəpiyə qənaət eləyir. 100 günə burada bir sıfır artırırsan 1000 qəpiyə qənaət eləyir. 1000 günə bu tərəfə də bir sıfır atırsan 10.000 qəpiyə qənaət eləyir. 10.000 günə 100.000 qəpiyə qənaət eləyir. Nəticədə 10.000 yox, 100.000 günə, 100.000 günə 1 milyon qəpiyi qənaət eləyir. Deməli, bizdə soruşduğu 1 milyon qəpiyi yığa bilməsi üçün neçə günə yığa bilərsiniz? Əlbəttə ki, 100.000 günə yığa bilərik 1 milyon qəpiyi. Sonra deyir ki, cədvəl çəkin çəkdik. Bu müddətə barədə fikirləriniz nədir? 1 milyon, 100.000 gün, təxminən 100.000-i bu müddət ərzində fikirləriniz nədir? 100.000-i biz bölürük 365-ə. 1000 içində 365 təxminən 3 dənədir. Bu da 300 il deməkdir. Təxminən 300 ilə yaxın bir müddətdir ki, buna bizim ömrümüz çatmaz. Gəldik 3-ə. 3-də bizə deyir ki, kibrit çöplərindən düzəldilmiş modellər hər sonrakı addımdakı modelə daha bir kvadrat əlavə etməklə hazırlanmışdır. 4-cü və 5-ci addımdakı modelə neçə kibrit çöpü işlənəcək? Birincidə 4 dənə, ikincidə 3 dənə artırıblar, 7 dənə lazımdır. Daha sonra 3-dən artırıblar. Bura 10 yazacaqsınız. Hər sonraki kibritə 3-dən artırasınız. 4, 7, 10, 4-cüdə 13, 5-cidə 16, 3-3 artıra-artıra bu cür gedəcəksiniz. 7, 10, 13, 16, 19. Yəni hər dəfə kvadrat artıranda cəmi 3 kibrit artıracaqsınız. Cədvəli də özünüz tamamlayıb çəkə bilərsiniz. Gəlirik 4-də. Bir ədəd üzərində göstərilmiş A və C nöqtələrinə uyğun ədədlərin cəmindən B nöqtəsinə uyğun ədədi çıxın.
Deməli A nöqtəsini tapmaq üçün. Burada 5000-dir. 4400-dür. 4450, 4500, 4550. Deməli hər 5 1 5 bölgü 50 sayılır. Yəni 1 bölgü burada 10'dur. Ona görə 4400'dən 50 çıxacaqsınız. 4350. Bundan 10 da çıxacaqsınız. C olacaq 4340. A olacaq 4550 buradırsa 4600. 4610, 20, 30. 4630. B'ni də tapaq. 5000, 2'dan 50 çıxdım. Demek 100 çıxdım. 4900. 4850. B 4860'dır. Nəticədə A və B ədədlərin cəmindən, yox, A və C nöqtələrinə uyğun ədədlərin cəmindən B nöqtəsini çıxacağıq. A ilə C-ni toplayacağıq. 4630 üstə gələk 4340. Bunların cəmindən B nöqtəsini çıxacağıq. 4860-ı çıxaraq. 4630-un üzərinə 4340 gəlirsiniz. 0, 7, 9, 8. 8970-dən də 4860-ı çıxarıq. 0, 1, 1, 4. 4110 eləyir bunun cavabı. 4110. Bu da 4-cü gəldik 5-ə. 3 müxtəlif 3 rəqəmlərdən cəmi 855-dir. Bu ədədlərdən ən böyük, ən çox neçə ola bilər? Bunu yazmaq üçün bu ədədlərdən ən böyük, ən çox neçə ola bilər? 3 rəqəmli ədədlərdir deyə. 1, 855-dən digər 2 rəqəmi ən kiçiyi götürərək çıxırıq. Ən kiçik 3 rəqəmli ədədlər 100-dür, sonra 101-dir. Deyəni 855-dən biz 201-i çıxarıq. 855-dən də 201-i çıxanda 4, 5, 654 eləyir. Deməli, 3-cü ədəd ən çox 654 eləyə bilər, ən böyüyü 654 olar. 6. Perimetri 13 cm olan bərabər yanlı üç bucağın bir tərəfinin uzunluğu 5 cm-dir. Üç bucağın digər tərəflərinin uzunluğu neçə cm-dir? Mümkün variantları yazın. Bir tərəfin uzunluğu 5 cm, perimetri 13-dür. Perimetr üç bucağın bütün tərəflərinin cəmidir. Perimetri 13-dür. Bir tərəfi bərabər yanlıdır. Yəni iki tərəfi bərabərdir. Əgər bura 5-dirsə, buranı da 5 götürsək, onda 13 olması üçün digər tərəf gərək 3 olsun ki, perimetrin olsun 13. Belə bir üç bucaq ola bilər. Bir də ola bilər ki, onun bərabər olmayan yan tərəfləri yox, oturacağı 5 olsun. Onda yan tərəfləri gərək 18-dən 13-dən 5 çıxıram. 8, 4 bura olsun, 4 də bura. Nəticədə perimetri yenə 13 olacaq və bu dəfə bu cür olacaq. 2 hal mümkündür. 4, 4, 5 və yaxud da 5, 5, 3 ola bilər. Bu da 6-cı misal. Gəlirik 7-yə. Təklif olunan qayda ilə hesablayın. Təklif olunan qayda nədir? 3040-dan 290-ı çıxanda bizə təklif eləyir ki, 290 çıxmaq üçün əvvəlcə 300 çıxın, belə eləyək, 300 çıxaq. 10 artıq çıxdığımız üçün axırda üstünə 10 gələk. Deməli, 300 çıxıb üzərinə 10 gəlirik. 3040-dan 300 çıxanda 2740 eləyir. Üstünə 10 gələndə 2750 eləyər. Deməli, 3040-dan 290 çıxanda. Sonra 3040-dan hər dəfə də əksinə yazırım. 3040-dan 390 çıxanda 3040-dan əvvəlcə 400 çıxıram. 10 artıq çıxdığımız üçün üstünə 10 gəlirik. 400 çıxanda 2640 eləyir. Üstünə də 10 gələndə 2650 edər. 590-ı da sizin öhdənizə buraxıram. Keçirəm 5680-ə. 5680-dən 1999 çıxdıqda 5680-dən
1999 çıxanda 2000 çıxıram, üstünə 1 gəlirəm. Çünki 1 dənə artıq çıxmışam. 2000 çıxdıqda 3680 eləyir. Üstünə 1 gələndə 3681 eləyir. Bu çıxmanın asan yoludur. Bir dənə də yazıram. 3240'dan 2999 çıxanda 3240'dan çıxın 3000. Üstünə 1 gəlin. Bir dənə artıq çıxdığımıza görə. 3000 çıxanda 240 eləyir. Üstünə 1 gələndə 241 eləyir. Bu ikincinin cavabı. Sonuncunu da sizin öhdənizə buraxıram. Sonuncudan da ikisini yazacağım. Biri sizin olacaq. 4100, 4100, çıx 29. 4100'dən 29 çıxmaq üçün 30 çıxıram. Qaytarıram, bir gəlirəm üstünə. Bu da 4070 eləyir. Üstünə bir gələndə 4071 eləyir. Sonra 4100 çıx 89. 89'dan bir dənə çox 90'dır. 4100'dən 90 çıxıb üstünə bir gəlirəm. 90 çıxanda 410 eləyir. Bir gələndə 400 4010 4010 eləyir. Bu da üstünə bir gələndə 4011 eder cevabımız. Sonuncu yine sizin öhdənizə gəlir. Bu da sayfa 160.